Əziz dostlar, dəyərli izləyicilər, hörmətli seçicilərim, hamınızı xoş gördük. Bugün sizləri Qax şəhərində yerləşən Şəhidlər Xiyabanından salamlayıram. Bura mənim üçün çox özəl bir yerdir və hər dəfə Qaxa gələndə ilk növbədə buranı ziyarət edirəm. Ailəmlə gəlirəm, övladlarımla gəlirəm. Şəhidlərimizi danışıram onlara. Bu qəhrəman igidlərimizi unutmamalı olduğumuzu hər daim özümə və yaxınlarıma aşılayıram. Çünki şəhidlər bizim qürur mənbəyimizdir. Çünki şəhidlər bizim tariximizdir. Həm də şərəfli tariximiz. Bizlər bugün öz ev eşiyimizdə rahat yaşayırıqsa, övladlarımız bugün rahat böyüyürsə, bugün Xankəndidə, Şuşada Azərbaycan bayrağı dalğalanırsa, bunu şəhidlərimizə borcluyuq. Bir ömür boyu borcluyuq həm də. Bu borcu şəhid ailələrinə, şəhid analarına, şəhid atalarına, şəhidlərimizin övladlarına dərin hörmət və ehtiram göstərməklə, onların qayğılarını həll etməklə qaytara bilərik ancaq. Burada qaxımızın şəhidləri uyuyur. Bir qismidir, hələ kəndlərdə torpağa tapşırılan çoxlu şəhidlərimiz var. Allah hamısına gəni-gəni rəhmət eləsin, məkanları cənnət olsun. Qax rayonu həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində, həm də 23 saatlıq antiterror əməliyyatlarında şəhidlər verib. 2020-ci ildə Qax rayonu bir yumruq kimi birləşib dövlətimizin və ordumuzun yanında oldu. Qaxlılar Ali Baş Komandan Cənab İlham Əliyevin ətrafında sıx birləşdi. Qələbəni birlikdə qazandıq. Şəhidlər verdik, qazilərimiz oldu. Bugün müzəffər bir ölkəyik və buna görə də məhz şəhidlərimizə borcluyuq. Mən hər dəfə Qaxa gələndə şəhid ailələrini ziyarət edirəm və bugün çox böyük qürurla deyə bilərəm ki, rayonda ən çox bağlı olduğum məhz şəhid ailələrdir. Hələ imza toplama kampaniyası dövründə ilk imzaları şəhid analarından aldım və bugün təbliğat-təşviqat kampaniyasında qürurla qapısını döyə biləcəyim qapılar şəhid ailələrinin evləridir. Hər dəfə də duyğulu anlar yaşayıram o ailələri ziyarət edərkən. Hələ 2021-ci ildə Qaxın şəhidləri ilə bağlı Türkiyə televiziyalarında silsilə verilişlər hazırlayarkən bir-bir şəhidlərimizin ailələrini ziyarət edirdim, çəkilişlər edirdim. Qəhrəman şəhidlərimizi bütün dünyaya tanıdırdıq. Həmin video görüntülər bugün də mənim YouTube kanalımda ən çox izlənən videolar arasındadır. Mən də arxa cəbhədə nələrsə edə bildiyimə görə Allahıma şükürlər edirdim hər gün. Bugün şəhid ailələrini ziyarət edirik və bundan sonra da qəhrəman şəhidlərimizin əziz xatirəsini yad edəcəyik. Əziz şəhid və qazi ailələri, bugün sizlərə müraciət edərək sizləri əmin etmək istəyirəm ki, 1 sentyabrda keçiriləcək növbədənkənar parlament seçkilərində qələbə qazanaraq deputat seçiləcəyim təqdirdə mənim üçün ilk növbədə sizin qayğılarınız diqqət mərkəzimdə olacaq. Mənim üçün həyatda ən vacib məsələ şəhid ailələrinin rahat və qayğısız yaşamasıdır. Şəhid övladlarının ən yaxşı məktəb və universitetlərdə təhsil alması və gələcəkdə layiqli bir vətəndaş kimi dövlətimizə xidmət etməsidir. Bu sahədə dövlətimiz çox böyük layihələr həyata keçirir. Ali Baş Komandan Cənab İlham Əliyev, 1-ci Vitse-Prezident Mehriban xanım Əliyeva, Heydər Əliyev Fondu və digər dövlət qurumları şəhid və qazi ailələrinin qayğılarını hər daim diqqətdə saxlayır. Bizlər də bu siyasətin davamçıları olaraq Milli Məclisdə şəhid və qazi ailələrinin məsələsini ilk sırada danışacaq və yerlərdə həllinə nail olacaq. Yerli icra hakimiyyəti ilə birlikdə, yerli qurum və təşkilatlarla birlikdə şəhid və qazi ailələrinin hər tərəfli qayğı ilə əhatə olunması üçün əlimizdən gələni edəcək. Sizi əmin edirəm ki, bir millət vəkili olaraq məni hər zaman olduğu kimi bundan sonra da yanınızda görəcəksiniz. Əziz şəhid anaları, əziz şəhid ataları, mən də sizin bir övladınızam. Mənə oğlunuz kimi baxın və görün. Sizlər mənim anam və atamsız. Sizin sevginizi hər dəfə görüşlərimizdə hiss edirəm. Burada qəhrəman şəhidlərimiz uyuyur. Bu şəhidlərimizin demək olar ki, hamısının ailəsində olmuşam. Onların dərdinə şərik olmuşam. Bugün ilk növbədə o ailələrdən dəstək istəyirəm. Sizi sevən, sizi düşünən və hər zaman qayğılarınızı dilə gətirən bir oğlunuz var. Mən varam. Mənim Milli Məclisdə sizləri təmsil edə bilməyim üçün sizlərdən səs istəyirəm bugün. Allah bütün şəhidlərimizə gəni-gəni rəhmət eləsin.
şəhidlərimizin ruhu qarşısında baş əyir, onlara sonsuz hörmət və ehtiramı ifadə edirəm bugün. Əziz şəhid ailələri, şəhid anaları, şəhid ataları, sizlərin əllərinizdən öpürəm. Allah sizləri qorusun. Allah millətimizi qorusun. Allah dövlətimizi və onun başçısını qorusun.